Hörmətli dostlar, mən bu qalıçılar haqqında müəyyən açıqlamalar da vermək istəyirəm. Bu da əlbəttə bəzilərinin xətrinə dəyə də bilər. Mən açıq deyim ki, heç də bu qalıçıların əsas mahiyyəti, sirri, nədən ibarət olduğu o qədər də açıqlanmayır. Məni şəxsən məni qane etmir. Bunlar hamısı deyilmə fərziyyələr, uydurmalar əsasındadır. Ancaq bu qalaçaların çox böyük əhəmiyyətə malik sirləri var. Bunların açıqlanması vacibdir. İndi mən burdan sonra gördüyünüz həmin o aşağıda körpü görünüş Siemens Alman kapitalisti Siemens'in körpüsüdür orada. Həmin o gördüyünüz o yol gəlib, buradan həmin istiqamətdən dönüb, o tərəf aşağı getmiş, Qalakənd istiqamı Qalakənddən keçərək aşağı getmişdir. Həmin gördüyünüz körpüdür, o da Siemens'in dəmir yoludur. Və gördüyünüz kimi bugün hava çox bulutlu, soyuqdur. Bəli, belə yerdə əlbəttə qorunmaq çox asan olur. Olduqca strateji əhəmiyyətə malik olan bir yerdir. Ancaq çox maraqlıdır ki, bəs bunların sakini necə olub, hara gediblər. Sizin üçün də maraqlıdır, deyilmi?